Bu gecə dua gecəsidir. Deyirlər, dua ibadətin məğzidir. Dua bəndəliyin həqiqətidir. Bəndə dua eləyir. Dua bəndəlik halının ifadəsidir. Və deyirlər, duanın da mahiyyəti istiğfardır. İstiğfar nədir? Üzr istəmək. Üzrxahlıq. Üzrxahlıqdır. Böyük adamlar həmişə Allah huzurunda üzrxahlıq halındadılar. Böyük adamların xüsusiyyəti budur. Nə üçün həmişə diqqətlidirlər? Çünki biz dəqiq nizam-intizam olan bir aləmdə yaşayırıq. Millimetr dəqiqliklə təşkil olunub bu aləm. Biz ayağımızı bir balaca kənara atanda aləmi bir-birinə vururuq. Buna görə diqqətli olmalıyıq. Ayağımızı kənara qoyanda da kompensasiya yolu deyib, gəl üzr istə, başqa şey istəmirəm. Gəldinəm bağışda, məndə var, mən səhv elədim. Üzrxahlıq hissi səndə olmalıdır. Çünki sən elə bir Allahın huzurundasan ki, neynəsən onun əzəməti qarşısında ərir yox olur. Əli boşluq hissi. Mən o gün dedim, bugün Qədr gecəsində insanlar evlərində oyaq qalacaq. Şükür Allaha bu il oruçdan da çoxdur. Şükür Allaha Ramazan ayında xəstəlik, yoluxmanın sayı da azalıb, əlhamdülillah. Bu da Allahın bir rəhmətidir. Ehtiyatlanırdı bəzi insanlar ki, immunitet zəifləyər, oruçdan çoxalar, xəstəlik yayılar, amma əksi oldu şükür Allaha. İnsanlar da evlərində, indi hər bir evdə bir məclisdir. Ailəsi ilə insanlar oturub, bu məclisə qoşulub, digər məclislərə, ya elə özləri, yaxşı olar ki, bir məclisə qoşulasan, çox yaxşı olar. Mən hamısına müraciət edib bu sözü bir hədiyyə kimi bu gecə təqdim eləmək istəyirəm ki, dünyanın ən günahkar adamı kimi bu gecə gedək Allahın qapısına. O gün mən dedim, bir insan çox-çox istəyirəm, günahların içində batsın, şərab içən olsun, nə bilim mən qumar oynayan olsun, nə günahlar desən təsəvvür elə onu eləyib, elə bir saat qabaq tövbə eləyib, necə gedər Allahın qapısına? Sən mən də 18 gün oruç tutanlar da belə geçsin. Deməsinlər, orucla gəlmişəm. Sənin orucun belə bir şey deyil. Deməsinlər, neçə ilin namazını gətirmişəm. Desin ki, heç nə. Çalışdım, nəsə eləyim, heç nə eləyənmədim yenə. Allah elə xoş deyir bu halı. Ürəkdən bunu desin. Ki, gətirdiyim əli boşluğumdur. Mən nə qədər dəridən, qabıqdan çıxıram, görürəm ki, heç nə eləyə bilmirəm. Allah onda başqa cür qarşılayır adamı. Onda deyir, yox, mənim bəndəm, sən əməllərin hamısını böyüdəcəm, sən böyük əməl sahibisin. Sən deyirsən, mən heçəm, o deyirsən, böyük adamsan. Belə deyək də, formul, düstur belədir, yol belədir. Xalqın içində üzrxahlıq mədəniyyəti olmalıdır. Allahdan üzrxahlıq eləmək, üzr istəmək. Belə bir cəmiyyət tənqidi də rahat qəbul edəcək. Eybini bilən, axtaran, tapan tənqidi də dost-dostdan tənqid eşidər. Rahat qəbul edəcək. İmam Hadi əleyhissalam səhabələrindən birinə buyurur ki, qatib filanən, deyir, get filan kəsi tənqid elə. Get filan kəsə iradlarını bildir. İndi nə səhvləri var bilmirəm. Deyir, get filan kəsə eyblərini dinən, iradlarını bildir. Eyb axtarmaq pis şeydir, görəndə demək lazımdır, o başqa şeydir. Bir var cəmaatın eybini axtarasan, bir var çıxdı qabağa, bir dəfə, iki dəfə göz yum, gördün ki, ona mane olur, denən. Bu sevginin ifadəsidir. İmam deyir ki, get sahabəsinə deyir, görün nə mühüm məsələdir. Deyir, get filan kəsə eyblərini denən, irad denən. Ondan sonra buyurur ki, və qulləhu, innəllaha izə əradə bi'abdin xeyra, izə utibə qabilə. Buyurur ki, Allah bir bəndəsinə xeyir istəsə, xeyir vermək istəsə, ona bu xüsusiyyəti verir ki, ona irad deyəndə qəbul edir. Bu xeyirli bəndədir. Azdır belə adam. Peşmansan birinə bir söz deyəsən, düşmən olur səndən. Deyir, Allah bir bəndəyə xeyir vermək istəsə, onu eybi açıq eləyər, tənqidə açıq olar. Eyblərini qəbul eləmək neyməti verər. Allah birinə xeyir vermək istəsə. Həzrəti İsa aleyhissalam həvarilərinə deyir ki, siz bəziləriniz narahat olursunuz, eyibləriniz deyiləndə sizə. Baxmayaraq ki, sizə haqq deyirlər, olan şey deyirlər. Və yəfrəhu izə mudihə bimə leysə
leysə fi. Deyir, bəziləriniz isə eyibdən narahat olursunuz, amma sizdə olmayan bir fəziləti deyib sizi tərifləyəndə xoşunuza gəlir. Ən ağılsız adam budur. Mən bilirəm, məndə bu yoxdur. Falan kəs deyir, sən nə yaxşı adamsan, mən də inanıram, başlayıram sevinməyə. Hər deyilən tərifə inansan, özünü tanımırsan bəyəm. Sən bilirsən, axı bu səndə yoxdur. Quran deyir, bu münafiqlərin əlamətidir. Ki, onda olmayan bir şey ona nisbət verib tərifləyəndə xoşuna gəlir. Hətta olsaydı belə səndə o xüsusiyyət, səni tərifləsəydilər, sevinməməliydin. Nəyə sevinirsən uşaq kimi? 2 nəfərin, 3 nəfərin alqışına, tərifinə, məst olub özündən çıxırsan, hara gedib çıxacaqsan belə? Hara gedib çatacaqsan? Düz söz adama gərək toxunmasın. İnsanda bir xüsusiyyət var, kamal tələbdir insan, kamillik istəyir. Ona görə özünü kamil görür, görmək istəyir. Ona görə eybini görmür. Əksinə kamal tələbli eybi göstərməlidir, nöqsanı göstərməlidir adama. İstiğfar nədir? Eyblərvi görürsən, üzrxahlıq halına düşürsən, gedirsən Allahın qapısına. Sual budur. Adam ancaq eyblərini görsə ruhdan düşməz. Bunu psixoloqlar da deyə bilər ki, bu ki danışır oradakı eyblərvi gör. Adam ancaq eyblərini görsə gecə-gündüz ruhdan düşər axı. Nə qədər olar eyblərdə qurdalanmaq? Axı adam deyər ki, nə gün deyəm mən, sonra bədbin niyə düşər axı? Dəfələrlə demişəm, bir də cavab verirəm. Mehriban Allaha desə yox. Allah olmasa, Allah nəzərində olmasa, bəli, eybləri axtardıqca, araşdırdıqca insan bədbin olur. Amma mehriban Allahın huzurunda desə, xeyr. Çünki Allah eyblərini etiraf eləyənlərə ürək dirək verir. Deyir, narahat olma mənim bəndəm. Qüdrət mənim əlimdədir, səndən deməkdir, məndən düzəltmək. Onda niyə bədbin olsun ki adam? Onda gecə gündüz deyər, elə eyb deyim ki, məni sığallasın, mənə nəvaziş eləsin. Sən sadəcə başa düşmən, bilirsiniz, mexanizm nə qədər sadədir, bu qədir gecəsində bu qiymətli sözlərdir. Çünki bunlar hamısı hədis və ayədir. Mexanizm nə qədər sadədir, deyir, tap eybi, gətir mənə ver, düzəldim, bunu eləmək istəmirik. İndi səni saxlasalar, desələr, neçədən eybim var, inanın çoxumuz tapa bilmərik. Deyər, elə mən imam övladıyam. Heç nə, məndə nə eyb hardan nə gəzir. Amma belə, necə deyim, sizə, əda çıxardanda günahkarıq falan. Günahkarıq nədir günahın? Bir tapmısan, nədir? Təkəbbür deyirsən, deməndə yox. Həsəd deyirsən, deməndə yox. Heç nə bunda yox, amma deyir ki, mən günahkaram. Belə adamlar bağışlanmır. Vallah, mə yəncu minəz-zəmb illa mən əqərrə bih. Deyir, and olsun Allaha, günahdan ancaq etiraf eləyənlər nicat tapacaq. Başqaları yox. Günahı dilinə gətirib etiraf edənlər nicat tapacaq. Qeyriləri yox. Əli əleyhissalamın Kumeyl duasına baxın, necə günahları ilə məşğuldur. Həzrət Əlidə günah yoxdur, amma adam ucaldıqca özündə günah daha çox görür. Biz deyirik, ilah, günahlarımı bağışla. Vəssalam. Deyir ki, Allahümmə qfirliyyəd-dunubəlləti tunzilul bəla. Günahlar fərqlidir. Bəla nazil edən günahlarımı bağışla. Allahümmə qfirliyyəd-dunubəlləti tuğayyirun ni'əm. Neymətləri əlimdən alan günahları bağışla. Neynədir ki, indi bu neymətlərdən məhrumuq, 2 ilə yaxındır, 2 ilə gedir ki, məsciddən, ziyarətdən, duadan, ibadətdən, yəni ictimai əməllərdən məhrumuq. Neynədir ki? Neynəmişik? Yaxşı, bu virusun təbii səbəbini araşdırdılar, tapdılar. Yox, biz Allahın bir hikməti nə idi bu işdə? Niyə özümüzə gəlmirik? Neynədik və niyə etiraf eləmədik ki, bəla girdi dövriyəyə, ki, bəla bizə nəyəsə başa salsın? Niyə rahat etiraf eləmədik ki, bəlasız Allah deyir də başa düşdü də bəla nəyə lazım? Bəla nə üçün rəhmətdir? Bəla zəifliyimizi, eybimizi bizə başa salmaq üçündür. Əgər insan özü tapırsa da bəla ilə niyə ədəbləndirsin ki? Bəla ilə niyə tərbiyələndirsin ki? Nə üçün, nə səbəbdən? Allahümmə qfirliyyəd-dunubəlləti təhtikul isam. İsmət pərdəsini yıxan günahlarımı bağışla. Bir-bir günahlarını dilinə gətirir. Deyir, hər gün gecə imkanınız varsa 300 dəfə hər gecənin payıdır.
Allah'tan 300 dəfə üzr istəyin. 70 dəfə istiğfar eləyin, gecə namazı qismət olsa. 70 dəfə. Niyə bu qədər çox? Çünki insan zatən naqisdir. Üzrxahlığı ilə inkişaf eləyir. Allah istəmir gün hər gecə bizi sındırsın, gəlin məndən üzr istəyin. Xeyr, bu üzrxahlıq səbəb olur biz inkişaf eləyək. Rəhməti cəlb eləməyin yoludur. Olmasaydı Allahın nəyinə lazım sən gedib ona etiraf eləyəsən, eləməyəsən. Bu gecə çoxlu istiğfar eləyək, çox bağışlanmaq istəyək. Bu gecə xüsusilə 19-cu gecə daha çox təkid olunub, istiğfar gecəsi də deyirlər. 19-cu gecə. Birinci qədir gecəsidir də bu, ikisi qabaqdadır. Birincisində deyir, keçmişin ki, yükün yığmısan çiynivə, azad ol ondan. Çünki keçmiş sənin əl-ayağıva dolaşır. Keçmiş gələcəyə əsir eləyib sənin. Biz səbəb-nəticə dünyasında yaşayırıq. Biz o qədər əməllər eləyirik ki, gələcəyimizdəki hadisələr dəyişir günahlarımıza uyğun. Günahlarımıza görə silsilə bəlalar bizi gözləyir. Sıfırlama fürsəti 19-cu gecədir. Üzr istəyirsən, Allah deyir ki, dəyişdim, bütün müqəddəratı dəyişdim. Bu günahlar səbəb olacaqdır gələcəkdəki bəlalara. Sən etiraf elədin və səlam, keçmişdən azadsan. Görün, nə əzəmətli gecədir, nə gözəl gecədir. Keçən il dedim, lənət oxuyuruq da bu gecə. Allahümməl ən qətələtə əmiril müminin 100 dəfə Əli əleyhissalamın qatilinə lənət oxuyuruq. Qatillərinə. Əli əleyhissalamın qatili kimdir? İbn-i Mülcəm. İbn-i Mülcəm indi əzabın içindədir, axirətdədir. Bəli, onun şəxsinə də lənət oxuyuruq, o heç. Amma bu qədər lənət 1400 ildən sonra nə üçün hər dəfə deyib bunu təkrar elə? Nə üçün? İbn-i Mülcəm bir təcəssümdür. Günah təcəssümü, pislik təcəssümü. Pisliyin bir örnəyidir, pisliyin örnəyidir. Biz bir fərdə lənət oxumuruq. Fərdi o günə qoyan pisliklərə lənət oxuyuruq. Adamı İbn-i Mülcəm eləyən günahlara lənət oxuyuruq. İbn-i Mülcəm olmağa lənət oxuyuruq. İbn-i Mülcəm olmağa. Bu lənət İbn-i Mülcəmdə toplanıb Əlinin qatilində. Amma günaha nifrət eləmək üçün Allah bunu bir şans verib bizə ki, bu gecə Həzrət Əli şəhid olub, kimin əli ilə bir şəxsin, o nə qədər rəzildir, onu o günə nə qoydu günah, o günahdan mən də eləyirəm axı. O günahdan mən də eləyirəm. Günaha nifrət eləmək üçün Allah Əli əleyhissalamı bu gecə şəhadətə çatdırıb, İbn-i Mülcəmi də yolun kənarına qoyub ki, bu sən də belə ola bilərsən. Potensial İbn-i Mülcəm olmaq qabiliyyəti var adamlarda. Onu o günə qoyan görsəndə də var, niyə insan gedir, imam qatili olur, günah səbəbindən. Göründü, tövbə bizi hansı təhlükədən qurtarır? Tövbə bizi İbn-i Mülcəm olmaq təhlükəsindən xilas edir. Görün, nə qədər möhtəşəm hadisədir, risk nə qədər böyüdür. Bizə təəccüblü gəlir, bizə elə gəlir ki, İbn-i Mülcəmlər cəhənnəmdən çıxıb dünyaya gəliblər. Yox, İbn-i Mülcəmlər də sən mənim kimi məscid əhli, ibadət əhli, namaz qılan, oruç tutan adamlar olub. Təhlükəlisi bundadır. İbn-i Mülcəm mücərrəd bir anlayış deyil, insan tipidir, insan növüdür. Səndə də ondan gör var, yoxsa yoxdur, özü var araşdırır. Günaha nifrət eləmək üçün İbn-i Mülcəmin rəzilliyi bizə kömək eləyir. Və bir adam günahdan azad oldusa, gör nə qədər sevinməlidir ki, təhlükə böyük idi, risk böyük idi, qatil olmaq riski var idi, imam düşmən olmaq riski var idi. Mən bu riskdən azad oldum.